Hər birini salamlayıram, əziz abituriyentlər. Xoş gördük sizləri. Sizlərə çox möhtəşəm və gözəl bir xəbərim var. Hər il olduğu kimi biz sınaqlar qrupu açırdıq. Bu illərdə sınaqlar qrupuna qeydiyyat başladı. Artıq 5 ildir ki, mən sınaqlar qrupu açıram. Hətta Azərbaycanda ilk dəfə sınaqlar qrupu mən açmışdım və bu sınaqlar qrupunu açmaqda məqsədim o idi ki, şagirdlər çox sınaq işləsinlər və hər tipi görsünlər. Deməli, ay ərzində riyaziyyatdan mən minimum 15 sınaq işlədirəm, hətta daha çoxunu da inşallah işlədəcəm və bunların hər birinin izahları verilir. Suallara gəldikdə isə həm DİM-in qəbulda, buraxılışda düşən suallarıdır, həm OTK-nın suallarıdır, həm özümün xüsusi tərtib etdiyim və kitablardan seçdiyim suallardır. Eyni zamanda xüsusi ətraflı tələb edən suallardır. Bütün bunların hamısını, yəni xüsusi analiz edib şagirdlərə işlədirik və bunların izahlarını veririk. Hətta həftədə bir dəfə əlavə dərs də keçiriləcəkdir köməkçi müəllim tərəfindən. Və onu xatırladım ki, sizlərə təkcə riyaziyyatdan yox, Eylər Akademiyada həm Azərbaycan dili, həm ingilis dilindən də sizə deməli sınaqlar qrupu təşkil olunacaqdır. Mütləq tövsiyə edirəm. Qoşulmaq istəyənlər ekranda görsənən nömrəyə yazıb ətraflı məlumat əldə edə bilərlər. Şiddətli tövsiyə olunur. Qiymət isə çox münasibdir. Çox kiçik bir qiymətə qoşula bilərsiniz.